Salam əziz izləyicilərim və məni efirlərə müsahibələrə dəvət etmək istəyən insanlar. Demək vəziyyət belədir. Uzun müddətdir mən demək olar ki fəaliyyətimi dondurmuşam və bu müddət ərzində zənglər gəlib və hər kəsə ayrı-ayrılıqda fikrimi izah etmişəm. Lakin görürəm həm pərəstişkarlarım nigarandır, həm də hər gün demək olar ki zəng gəlir müxtəlif verilişlərin prodüsturlarından, aparıcılarından və mən bəzən utanıram telefonu götürürüm və ortada anlaşılmazlıq yaranır. Ona görə də ümumi bir video çəkib paylaşmaq istəyirəm. Mənim efirlərə çıxmamaq səbəbim nə ulduzluqdur, nə tənbəlliyi, nə də bir başqa səbəbdir. Ölkəmizdə müharibə olub, şəhidlərimiz var, şəhid ailələri qan ağlayırlar, qazilərimiz var. Mən düşünürəm ki, bugün mənim də gündəmimdə populyarlar və yaxud mənim yaradıcılığım deyil. Mən sosial şəbəkələri izləyirəm və görürəm ki, təbii ki, aralarında çox belə yerinə düşməyən şərhlər də olur. Bəzən görürsən, özləri əyləncə paylaşır, lakin müğənniləri qınırlar. Belə şeylər var. Amma ümumilikdə mən düşünürəm ki, millət haqlıdır. Bugün gündəm sənətçilər deyil və yaradıcılıqla məşğul olan insanlar, efirlərdə görsənən insanlar mən doğranmasınlar, mən onların fikirlərinə hörmətlə yanaşıram. Kaş ki, məndə də o güc olaydı. Zaten hər kəsin bir düşüncəsi var, hər kəsin düşüncəsinə görə, şəxsən mənim hansısa düşüncələrimə görə mənə hörmət və yaxud nifrət edən insanlar var. Yəni, bu normal bir şeydir. Ona görə mən heç kimi qınamıram. Amma söhbət mənim özümdən gedirsə, mən niyə çıxmıram? Dediyim kimi, müəyyən problemlər yaranır. Televiziyalarda, mediada çalışan insanlarla mənim aramda və eyni zamanda mənim pərəstişkarlarım nigaran qalır. Mən məcburam bu videonu çəkim. Mən ümumilikdə yaradıcılığımı dondurmuşam hələ ki. Hansı işlərlə məşğul olmuşam? İnşallah YouTube kanalımda bir gün canlı açaram və suallarınıza cavab verərəm. Qələbə ruhlu niyə mahnılar yazmıram, niyə şəhidlərimizə mahnı əsr etmirəm? Onun da cavabını mən bilirsiniz ki, kontrast şeiri yazmışam. O da mənim YouTube kanalımdadır. Girib baxa bilərsiniz, dinləyə bilərsiniz. Orada o suallara cavab vermişəm. Lakin işləmək, dediyim kimi, çalışmaq, hələ ki istəmirəm, hələ ki yenə deyirəm, millətimizin belə bir hisslər keçdi, həssas dönəmində mən görünmək istəmirəm, görünənlərə də hörmətlə yanaşıram. İnşallah, biraz, təbii ki, bu yara sağalmaz yaradır, amma bir az da olsa